16 yıldır ben buraya gelip gelirim. 16 yılın içinde her ayın yaşlı mülkülerin berfa olunma. Devletine bahçede düştüğü el. Bunu geçin söz sesini emel eylemiyor. Hay işe edelim mahsul derler. Bize işe götürsünler işe. Yolun kralını işlerim işte. Bunu da çetin var. Ne çetin bir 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 bir. Kızım. 96. ilde Heydar Aliyev. Pay torpağı verip oyu. Buranın nümayəndələri hansı dövlətdə verirsən, mən yerimə, varlılara kir qalmışam. 8 dənə yetimdən qalmışam. 8 dənə yetimdən qalmışam, atsız. Pensiyamdan qorxurlar. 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 Ne göre ki? Ben muharebe falan hep gider yıl defada. Ama ben 15 sene geldim buraya benim karşıma çıkmır başlı. Ne göre ki? Sen benim önümde koyun, ben gözüm benim başlığım şimdi. Ne göre çıkmır benim karşıma başlı? Ne dışkı et bizden? Şahitim yoktu, torpağa göre, torpağa göre. Bir, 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 bir. Torpağdan sen gidip vuruşma. Ben dövletim diye, sen torpağa gitsin, saçma gidin ben ya. Ben özüm. Ben imtina gelir, ben diyor ki gidip yatmazsan elavı. Beni manadan elememiş. Bir de imtina gelir. Müsahil Babayev köyden çıkardım. Benim eğer pensiyemle Qarabağ böyledeyse başladım şey, fonda getir gelirdim. Ben ağır hakkıya. Bizim mani elemanlar bir şey. Böyle hak hesap olmaz. Hay şey ederim size. Bizler buluşan da bulan hal değil. Hak hesap olmaz. Anarkiyasın. Hatta olan anarkiyasın. Kardeş, bir kulağa sizin için yok. Cemaat. Benim ev ölür. Lan patlıyor. Cemaat. Cemaat. Bir siz ayrıca grupsuz müharibede iştirak ediyorsunuz. Mən tutmuşam. Sağlıqlı kənd sakini Abuşovada Maşifoğlu. Biz 3 ay 20 gün torpağın altında yatanda o yorğan altında gizlənənlər bir dəqiqə çıxıblar küçəyə kişi kimi gəldilər. Niyə? Niyə? Bir-bir danışalım. Niyə? Bizim sözümüz odur ki bize başçı çıkıp bir cevap versin. 3 aydır biz gelip gidiyoruz, başçı bizim kabağımıza çıkmıyor. Niye? Talebimiz nedir? Bizim talebimiz ondan ibarettir ki bir-bir danışalım, bir-bir. Bizim talebimiz ondan ibarettir ki bize torpaq sahəsi bölünsün. Kənddə 500 hektar torpaq sahəsi var. Ondan ancaq 5 nəfər iştirak eləyir və istifadə eləyir. Bizim saatlarla qanan kəndində 5 nəfər toxundan ölürsə, 10 nəfər, 100 nəfər azından ölür. Biz cənab bezini xahiş edirik ki, bu ilə bağlı. Çox xahiş edirəm, bizim haqqı tədbir görülsün. Amma heç bir şey cənab prezidentimiz, şəhid ailələrdir, qanunçilərdir. Xanım, da bir zəfəli şey olur, da rəmiz var deyir bizə. Efirə verin. Da efirdəsiz. Da rəmiz var deyir, nəzər yanar. Canlı efirdəsiz. Hatıra bir şey yoktur. Xanımlardan üzr istəyirəm. Bütün xanımlardan. Bu başı olur, bu başı çıxmayır buna. Buna prezident de baksın, görsün bizim. Yanlış. Aparın efirdə göstərin, gələk olmaz. Canlı efirdə siz şikayetinizi deyin. Canlı efirdə göstərin, bu rəmiz var deyir. Gedir, danışın. Adam xala, Atıvim Kanal Turan 12 ildi pensiyallan 50'limi kesebilir. Sahil Babayev gelir Qarabağı gelecek 12 ilə. Mən o altıyar kaçıyorum. İnfarktam. Tənge nəfəsəm. Bu maskanı da koyublar. Şey eləyə bilmiyoruz. Açık havada gedə bilmiyoruz. Mən dönə dönə bütün xanımlardan üzr istəyirəm. Hamısın anam bacım billəm. Başçı ay başı olum çıxmıyor bura. Niyə çıxmıyor? Niye çıkmıyor? Derdimizi gidelim kanalizasyon idaresine deyek. Buraya bakın. Bak, uşak talatımı yok esnafı. Mehriban xanımın balinsiyasında qeydiyyatdadır. Mən oraya aparıb balinsiyaya çıxarda bilmirəm. Mən niyə bu? Niyə olmalıdır bu?
hamısı gizlənirlər. İcra hakimi pəncərənin arxasından tamış edir. Bu sənətlərdir. Cənab İlham Əliyev başkomandanlar icazə verib. Nədə inək güdür orada? Utanmıyor. Kürlüyəndə satın adı yoxdur. Pəncərədən güdür ya. Elə bir inək güdür. 8 ayda çıxmayıb zahmatın qabağına. İndi pəncərədən güdür. Əliyev Samir Alıbay 2 aydır atam anam bitirmişəm, mən iş işləyirəm, iş vermirlər. Heç adəsə bir qəpik gəlirim yoxdur. Xahiş edirəm, icra başçının qarımda kitab olmuşam, heç zət demirlər. Mən işlə bərabər yerəsin, iş versinlər, əmək. Yalandan deyirsin, ged məşğulluğa, məşğulluğa gedir, deyir, gəl icra başçısına deyir. Amma ortada bir şey yoxdur. Bizim hamımızın şikayəti əsasən işsizliyidir. Hamımız işsizliyinə əlaqəlidir. Yalandan deyirlər ki, düzəlsə, amma ortada bir şey yoxdur. Hanım, 15 ildə biz evlə bağlı şikayətimiz var. Dəfələrlə gəlmiş icraya. İcrada həmən mikroblar bizim pulumuzu yedi, işdən çıxdılar. Və niyə görə ev köməliyi eləmirlər? Səsimi də çıxadamı deyirlər, yoldaşı işdən çıxadacaq. Yoldaşım arada işləyir, fəhlətdən, fəhlətçilikdən çıxadasınız. Dəfələrlə İlham Quliyev millətdən pulu alıb, yeyib, mən heç bir şərait görməyib, köməliyi eləmiyib. Bax, niyə görə? 2005-ci ildə mən bura gəlib gedirəm, axıqa türklərindən. İcra başçı mənim yoldaşıma su qaldırdı kərəsən. Bax, niyə? 2005-ci ildə mən bu icra hakiminə gəlib gedirəm, mən Bağdın üzr istəyəm, 2 evlat vermişəm, hərbi xidməti layiqində yerinə yetirib, gözdən əli şikət, dünya yoxdur gözləri, şəkər xəstəsi, özündə ağciyər xəstəsiyəm, mənə niyə pensiya düşmür? Məndən bu istəyir. Sən də bağışlıyor, mən 3 dənə uşağı itirmişəm. Bax, niyə görə? Dayı, sizin problemi oturmaqdan. Gözüm deyil, səndən bir xahiş eləsəm, xaçsızsan, mən evimə gedə bərsən, sənətlər gətməmişəm. Atam müharibədə şəhid olub şəkin görmüşəm, 1945-ci ildə. Sonra özüm, deməli, 1914-21-ci ildə şikayətiniz nədir? Şikayətim 1964-ci hər günə əlbəb gəlmişəm. İkinci qrupdan ömürlük, sonra ata müharibə şəhəri şəkin görməmişəm. Üstəli mən 39-6 işləmişəm. Mənim 7-6 icraat deyəcək. Məşğulluq idarəsi vermir. Hansı gələndə sonra 32 işləmişəm, məndə pensiya idarəsi mənə rəsmi sənəd verir, qızım. 31-8 ay, bulay söhür. Mən Allah 1000 mat, 800 mat alınanlar bu 57 il adamın yaşamıyorum. Mən Allah verir, zülümlə yaşayırım, dilənim yaşayırım. Mən Allah 240 mat, o 27 vapa altı oldu, 270 mat. Kifayət eləmir, dedim mən sizə. Kifayət etmir pensiya və kömək edilmir. Yox, gör, nə deyim mi? Mənim şikayətimə baxan yoxdur, gəlib əcrə vermişəm, işim Elbinə Quliyevə. Rəsmi sənəd verir, o geri gətməmişəm. Yəni, o ərzək vermişəm, şikayətə baxan yoxdur, keçəsən, gəl, gəl, deyəcəm. Buyurun, buyurun. Mən Saatlı rayonlanam. Saatlı rayonlanam, yaşayıram, Mirağa küçəsində yaşayıram, betonun üstüdür, evim betondur, özüm şəkər xəstəsiyəm, təzyiq xəstəsiyəm, ondan sonra... Köməyim yoxdur, işim yoxdur, başımda qan işləmir. Bu da 50 matlıq resepim var, 52 matlıq, ala bilmirəm. Başsız qadınam, köməyim yoxdur. Gəlirəm başçı, 4 dəfə mənə qışda odun verib, beton üstündə də yaşayıram. İşləmə qüvvətim də yoxdur. Qarına gələn evlərdə imkanlarım var, bu qapar pistirəm. Gəl, mənə evimi də çəkin, çəkin işləyir. Qarına bu, hansı verin işlə bu? Kanal olun. Kanal olun, mən səndən xarşı, başqa da. O kanal olun, mən evdə yataq xəstəm var. Onkoloji xəstədir. Bu, elə bu, çəkilişməyənə gitsin, o çəksin, gəlsin. Çəkəcəyim, xarşı, bir. Mənim işığım qaskından gəlir, suyum qaskından gəlir. Mən bura yaşayıram. Nömrəmdə verir, gəlin mən bu gün çəkmişim. Buyurun xanım, danışın. Sağam, mən Saatlıdan yaşayıram. Bu Rəvəzbə kəndində. Bu işin altı paradan görmüşsün. Saatlı Rəvəzbə kəndində yaşayıram. Mən bələdiyyədən də çəzəvədində kömək istədim ki, mənə Wi-Fi çəksin, uşağım məktəb oxuyur. Oğlum Cəhiz Akademiyasını oxuyub, onlayından dərs keçir. Nə qədər nə gedib gəlirlər, mənə kömək eləmirlər. Deyirlər, yer yoxdur. İşığımı çəkmək istəyirəm, kömək yoxdur. Qazımı çəkmək istəyirəm, ağır şəkər xəstəsiyəm, ağır nevrozəm, ürək xəstəsiyəm, mənə kömək yoxdur. Nə qazım var, nə işığım var, nə vayvan var, bir oğlum var, başsız qadınım. Bir oğlum var, onlarla dərs keçir, gücüm çatmır oxutmağa.
Siz bilirdin çoxdur, bilirdin çoxdur məşğulda qeyd edirəm. Hər dəfə gedirəm. Xanım, bilirdin çoxdur məşğulda qeyd edirəm. Nədir sizin əsas şikayət? Görürsən, yaxşı dayana bilmirəm. 79 yaşım var. Satılan Cəfər Cabbarlı küçəsi 45-də yaşayıram. Nur Məmməd Həsən Ağa Rəsul oğlu. Mən 1964-cü ilin mayın ayının 25-dən pensiyaya çıxmışam. Mən aldığım pensiya 242 manat pensiyadır, 270 manat olur. Mən qazım oldaşım o istifadaya bilmirəm. Mən soğudan deyəm, mən cəmat olandırdım. Niyə görə mən almam 1000 manat, 8000 manat, mən öyləyəm. Niyə görə? İstajım, bunlar pensiyada mesajı verir mənə. Mənə 31-8 staj verir. Mənim bayanını qoltuqdan gətirib efe qırdı, yoxa çıxardımlar. O vaxtı maşınqa yox idi, zadiyordu, istereqobi. Maşınqa çıxan, özümdə sənəd var. Onu şikayətmə baxan yoxdur, elə cirayətmə qabırlar. Qabırlar, mən şikayətçə baxırlar. Bir ilə yaxındır ki, gedirin gəlir, deyil ki, iş yoxsa. Hüceyənlə, bir ayda vakansiya gəlməsin saat deyə. Biz adi işçi, fəhlə işçi. O da yoxdur, vermir. Deyil ki, iş yoxdur. Sizin icradan əsas tələbimiz işdir. İcradan tələbimiz odur. İcra deyil ki, məşğulluğa. Məşğulluğa deyil ki, icraya. Yaxşı, dəyədimiz kimə deyil. Belədirsə, çıxarış versin. Bir ildən çox məşğulluğa geri gələm. Üç kələn yoxdur. Gəlsən, bura qəbul yoxdur. Nağarma deyil. Şimdi icraya gəlir. 6 aydır mən gəlib gedirəm bura. Mənim bir dənə oğlumdan başqa köməyi yoxdur. Mən cənab prezidentdən, cənab İlham Əliyevdən, Mehriban xanla xahiş eləyirəm bir qadın kimi. Məni qaldığım yerdən çıxartsınlar. Bir yağım. Mən nümrəm alıb bəyə yola verirlər. Burada adam yoxdur. Adam yoxdur burada. Yubka geyinib gəlib oturublar burada. Ayb olsun. Ən azından ayb olsun. Həsnət tədəllik adamlarla icra başçısı olmaz. 8 ayda bəyə qəbul eləməyir. Gəlin zala. Qardaş, bizim zalda işimiz yoxdur. Biz o zala seçmişik. Gəlsin bizə burada cavab versin. Gəlsin cavab versin. Özüm Satıran Əhməd Vəli kəndindənəm. Bu məktubları verməyə bir adam tapa bilmirəm. Qalıb əlimizdə. Özüm bir Qarabağ müharibəsi veteranıyam. Birinci Qarabağ, oğlum ikinci Qarabağ müharibəsi veteranıdır. Biz torpaq almaq üçün bir dənə adiyyəti qurum tapıb bu məktubları verə bilmirik. Qaldır, nəyə gedirsən? Orada bir dənəmi görəkdir, bura gəlsən, deyir, anamı görəkdir. Mən bura sən anı. Betondan da yaşayırım. Sal babayı. Mən uşaq məhsəri var. Sal babayı bu bura badalarında, Allahdan o belə arzulayıram. Deyilir, uşaq məhsəri. Allahın belası versin. Xalqın dövlətin çəkəsindən odur. Oğlum, bir dənə şəhəti qaldır. İlhan Əliyevə tapmışam. Gəlsin bizim itkinlərimizi. Xaş eləyəm. Bu yoxdur, Ahmetdən oğlan yoxdur. Onların rayona gedib indi bölüşdür. Gedirim kənara, 2500 lirə yetişir. Niyə görə? İlham Quliyev Sad rayonunda. C bəndiyinə tutulmalı idi, çıxmalı idi. İlham Quliyev gəlib səyahətə əl verir, burada əl. Elmir Bağlıovdan tələbim nədir? Cənab prezidentimiz onu göndərdi ki, get vətəndaşları dinlə. Yaxından qəbul elə. Elmir Bağlıova deyirəm, dəmir qutqançıda yaşayıram. İlham Quliyev sağlamdan ölmür. Çantan çıxmalı. Əmək, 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 ə
Vay torbamı, ürünlerimi duydan elif denem, lavat kendenem, ya yemeyin kocadanım, bakıl mıyız bu? Tamam. Bu nişanı talasimiyada. Bak, Mehriban Hanım'a bana sesle geyeceğim. Çektim de sizi. Bir seçim adı, sizin koymuyorsak sözümü de ya. Kureyim kalktı. Gelin gidin, bana nişe ya. Gelirim buradan, bana koyacağım, bana bak ol. Yazık gönderdim diyor, imtina. İmtina, gelin, gidin ona. Ya, gidin, gitmeyin, neyse. Arkadaşlar, çetin zaman. Kızal dedikleri yer haradı. Kasıkhanat. Hanım, çok bir şey değil ha. İlham Gülüyev kimdi? Burada muhabir işledi, milletin kanını sordu. Biz Azerbaycan milletiyiz, biz Azerbaycan'ın bundan canımızı kanımızı vermişiz. Biz Ermeni dövüyoruz, çık da bizim kabağımıza, niye çıkmırsa? Biz Ermeniyiz. Ben bu çındırların kapısına gelmeli diyorum, bu çındırlar benim kapıma gelmeli. Ölürüm. Ölümcül hessiyem. Ben bunların harabasına gelmeli diyorum, gelsinler harabama haber tutsunlar. 49 gün yattım hastanede. Bir hafta da çıkmışam, emele gelmiyor. Gönderirler Bakı'ya, Bakı'ya gitmeye pulum var. Bakı'da meğer pulsuz bakacaklar. Ben bu cemaat bura gelmeli diyorum. Bunlar cemaatın kapısına gitmeli. Daha yok. Ben o sizin birinci hoş geldin diyorum. Bir ile az kalma, ayın 18'de ili tamam olsa bizim bahçenin buraya gelmeye. Prezident ona itimat gösterir, cemaatın kaydına kalsın. Ama eksine, ondan beraber, ay bacı, özünü getirip bura köməkçi, komendantı, prezidentten soruşma lazım, komendantın vəzifəsi nedir? Cəmaatı burada təhkir etmək, yoxsa cəmaatı problemi öldürmək. Özü aldığı, komendantın aldığı 270 manat, 78 manat pul, kvartira pulu verir 300 manat. Bu anda hafiyle qıdalanır. Cemaat hiçbir problemini halle edemez. Dur, hastalığına problemdir. Büyük problemdir, sosyal problemlerdir. Valla kardeş, bu ne yakında kandal var? Evde hiç bir şey yemeye çöreği de yoktu. Gelip buradan çöreği istiyoruz, yardım istiyoruz. Dükkanın borcu gelip taşınır üstümüze, bize dinleyicisi verecek borcu. Yardım istiyoruz, hiçbir insan yardım edemir. Yalandan başlarından eriyorlar. Diyorlar çıkın gidin, hiçbir insan yardım edemir bize. Evde uşaqlar qalıb acından, susundan ölürlər, yardım eləyən insan yoxdur. Başçı gedib gizlənib, heç bir yardım eləmir bizə. Mən də iki uşaqla ailəm dağılıb, gəlib iş istəyirəm bundan, mən nə köməkli gəlir, nə aliment ala bilirəm. Elə deyir, get düzələcək. Nə də işə baxılmıyır, məşğulluğa da yollayır, məşğulluğa məşğulluğa da yollayır icra hakimlə ki, gedin orada iş verəcək. Bəs bir demirlər mi ki, sizə niyə kömək eləmir, niyə bu olar? Adımı yazmışam, deyir, sabah gəl. Bu əziz Ələşbərri gəldi bizi. Kimdə əziz Ələşbərri? Xatının belə dənə göyə deputatı deyə. Əziz kiramımız. Danışığı elə danışdı ki, Saatlıda Sabalan dağları yetişdirəcək. Elə biz ona tapıb sözünü deyəmir. Hanı bizim deputatımız? Sabir su kanalında 2 dənə körpü nədir? 300 manat xarcı yoxdur. Axırı cəhamat 3 manat, 2 manat pul yığır. O da remont eləyir. Bu boyda Saatlı rayonunda 512 dənə yol kəsilib. Gəldim dedim, cəhamatımızın adından. Ondan kəsilsin, ora vurulsun, cəhamat keçəmiyib. Deyirlər, şəhid ailələrinə verir, qazi ailələrinə verir. Şəhid ailəsinə soruşam, deyir, görməmişəm. Qazi ailəsinə soruşam, deyir, görməmişəm. Mən eləyiblər bu. Biz burada, bizim burada hamımız dövlətə səs verən adamlar olur. Biz burada siyasətçi görürüz. Qolxan hamısı arxada, özlərinin evlərinə material işlədirlər, qardaş. Kimlər uşaqlar, şəkərimdə bax dayana bilmir. Mən elə bilmir ki, 23 yaşlı oğlum. Mən burada, icra hakimiyyətində 2005-ci ildən müraciət
müraciət elədik. Palçıqdan daxma verib. Yerləşirik. 6 sotadan 200 dənə ağac əkmişik. Qeydiyyatımız da var. Danışın, gələcəm. Şirvan məhkəməsinin atası Əbilov Ədil, milyonçu. Danışın, davam edin. Şirvan Məhkəməsinin atası Əbilov Ədil, sarı oğlu, bir oğlu rüşvət xorusunda belə suvarda tutuldu, bir oğlu burada kamazların qabağını kəsirdi, orada tutuldu, biri Şirvanda işləyir. Hər dəqiqə bizi gəlir, hədələyir ki, torpağı qalıb o yanda. Kamallını alıb, Hacı Qasımını alıb, 6 sot, 200 dənə akdiyim qeydiyyatda olduğum torpağı da deyir ki, çıxqınam buradan, məhkəməyə verir, gecələr hədələyir. 202-yə də demişik, məhkəməyə də demişik, hər yerə demişik. Baxılmır şikayətə. Baxılmır şikayətə. 2005-ci ildən oluram, supullarım, çeklarım hamısını topalamışam. 200 ağac yetişdirmişə. Baba 23 yaşında. Mənim vəsiqəm. Rüşvət korrupsiyaya zəng eləyirəm. Gəlir burada pulu alır, çıxır gedir, mənim işim qalır. Kim gəlirsən rüşvət alır? Rüşvət korrupsiyanın müstəntiqi yazıb ki, əlim kimi, bir etran kimi, xaik edirəm ölkə başçısından ki, qarara gəldim, göstərməcəm hamısı, baba da mühür dəcək. Müdafiə nazirinin qərarı da. Bak, o mənim bacım uşağıdır, qardaşım uşağıdır, həm vətənimdir. Məni niyə bu yaşımda düğünləri onlarla üzə qoyurlar, niyə? Polisin burada nə iş var? Nə üçün məni üzə qoyurlar polisinə, niyə? Kim cavab verəcək mənə? Gedin. Prezident deyir, dəmir yumruq, dəmir yumruq. Gedin, o biri vur baş həkimin başına da, nə? Ged biri vur Səhidənin başına da, nə? Bak, nə üçün məni qardaşlarımdan üzə qoyurlar, niyə? İcra başı niyə çıxmır qabağınıza, bilmirsiniz? Dönə-dönə üzr istəyirəm, hamuz mənim bazımsız, hamuz. Ay baş olub. Qızım, bu sənətləri çəkdir. 2017-də nəsir qalmışıq yollarda, nə işimizə baxan var, gəlirsən şikayət edirsən, deyir ki, narahat olma baxılacaq, sosial cətdirsən, deyir ki, rüşvət istəyir, gəlir yoxlayır, pul verirsən, işin düzəlir, pul vermirsən, o adam baxan yoxdur. Neçə dəfələrlə də gəlib, demişik, başlayıb, deyib ki, narahat olma düzələcək, narahat olma düzələcək, işə heç baxan olmayıb, özü də gizlənir pərdə dalında. Yaxşı kişidirsə, bu saat deyə seçilibsə, gəlsin, çıxsın cəmatın dərdimlə. Tanış olsun ki, mən bu cəhamatım əsir qalıb. Görəyim, bu nədir, nə məsələdir? Gedib gizlənim arvatlarım pək, yubqasının altında adın kişi qoyub. İçəyədə düzülüncə, gələ çıxın tölə, bu cəhamata cavab verin. Cəhamatı burada nermisi çatdadmıyor. Yox, çıxsın ortalığa ki, bu cəhamat niyə əsir qalıb? Cəhamat dərdin ki, nə deyirsin bu? Çıxsın cəhamatın qabağında cavab versin. Bizim zalda nə əsir var? Biz məhz zala seçmişik. Bu bələdələrə, kəsibə xod gedir. Bizim zalda işimiz yoxdur. 30 ildir, 40 ildir əkdiyim torbağı götürüb pul verir başqasına. Nəyə görə, nə səbəbə, kimə də deyirsən, baxmıyır. İcra hakimiyyətinə də gəlmiş. Bu da mənə yol göstərir ki, ged məhkəməyə. Mən kimə deyim yaxşı? Məhkəmə də gəlsən, rüsum ödəməlisən. Mənim də o pulum yoxdur. Dərdimizi kimə deməliyik? Kəsimizdən bələdiyə, bələdiyələr də baxmır. Özümdə 200 qrup əlilər. Xəstə adamam. Qızım, biz bu sənətləri möhtərəm, Allah rəhmət eləsin. Ulu öndərimiz Heydər Əliyev torpağı verdiniz əhaliyə. 1997-ci ildən torpaq bölünüb, silahata gedib. Bax, bu sənətlərə Azərbaycan Respublikasında o idarə yoxdur ki, gəlir, heç kim deyir ki, bu hamısı saxtadır. Bu saxtadırsa bunu bizə nətər verirlər, kim verir? Mən də 5 nəfər ailə üzvüm var, sənin də. O götürüb, o 5 nəfərlə götürüb 25 hektar, mən götürmüşəm 2 hektar. Bu hansı qanuna uyğundur, bunu heç bir təşkilat götürüb. Bu sənətləri bax, saxtılır, Nabatkan kəndində cahalı qalıb gələk. O yer yox ki, prezident aparatına qədər getmişik. Bizim polisə kəsirlər qabağımızı qaytarırlar dala. Heç kim qəbul eləmirdim. Anam, bacım, qızım, xaric eləyirəm. Bizə kömək eləyin, əhaliyə kömək eləyin. Siz buyurun. Mən özüm onkoloji xəstəyəm. 2 aylı pensiyamı almıyorum. Mənim kimə müraciət eləməliyəm. Təqdim edin özünüzü. Adam Rasim Əli. Gəlirsiniz İcraya, nə deyirlər sizə? Baxan yoxdur, qəbul eləmir. Birinci dəfə gəlir oraya. Elə bir söz deyən yoxdur. Dərdimizi biz kimə deyək? Xanım, mən işə görə neçə dəfə gəlmişəm qəbul ola, bir dəfə gəlmişəm,
Demişəm, deyir iş yoxdur. Ola ola deyir iş yoxdur. Demişəm, sizi Bakıya şikayət eləyəcəm. Deyib, ged əlindən nə gəlir elə. Ged əlindən nə gəlir elə. Evdə mən 4-5 ailəyəm, azını öldüm. İstəmirə heç gəlir də yox deyim mən. Gəlsə qəbul eləmir. Deyir, nə gəl, nə elə. Olmayır axar. Və hökumət var deyirəm. Nəzər iş yoxdur. Ancaq 2000 aparıb versəm, mən sabah gəlib o yerə işə girib iş deyirəm. Yoxumdur. Pullandı bizim rayonda iş yeri. Bir nömrədə pullandı iş yeri bizim rayonda. Adam İlham Əliyev. Bu cür adam iş vermirlər. İlham Əliyev təsəvvür işi, İlham Əliyev sən işini deyilmək. Vermirlər də. İlham Əliyev təsvetir deyil, bura icra hakimiyyəti deyil, iş vermir. Əlinə kart verirlər, kart, kartda pul yoxdur. Gəlmə işə götürürlər. Başlayın, bura işə baxsınlar. Mən Satır Anım, Olayəz kənd sakin əsrinə yadır əli oğlu. İşlə bağlı gəlmişim, altı baş ailə özgəyəm. Ailə üzvlərim yoxdur, əziyyət çəkir. Mənə işlə qəbul, iş verən yoxdur, dinləyən yoxdur. Deposumuzdan məktub imzalamışam. Mənə icra gələn məktubun cavabı icra edən bura məşğula göndərir məni. Bu da ha. Ondan məndə də var 8 dənə. Gəldim məşğul, mən gələk qalmışam. Məşğuluna icra qabağına mənə iş verən yox. Altı baş ailəm mən. Deyirlər, hələ gəlsən, mənə iş verin. Gəl, hələ gəlsən, satı gedir. İş yoxdur. Hazır öz qovmar əvəzi var. 60 yaşım var, hələ mən yerdə qalam, kömək yoxdur. Heç kimə kömək eləmiş, icra hakimiyyətinə belə gəlmişəm. Deyir, biz yer düşmürük ki, yerdə qalam. Bu nə, bunlar nə ədəli? Bunlar, qayının gətirib, qubadan gətirib qoyun bura. Bunu bir dənə çək. Bir dəqiqə mənə də çək. Bu ünvanın hamısına, məktub göndərilib. Bizim 7 dənə kəndin qazı yoxdur. Hansı ki rayonla, bax indi gedər qora, durarsan körpünün üstündə, rayonu da çəkərsən, kəndi də çəkərsən. Cəmsi arası bir dənə körpü kəsib, ara çağ kəsib. 7 kəndin heç birində hələ indiyənə qədər qaz çəkilməyib. 21-ci əsrdir. SSR-in 4-ündə də çəkilməyib bu qaz. Hansı ki hal-hazırda bizim qazımız bir dəqiqə İtaliyada yanır. İtaliyada yanır qazımız, bütün yerə də müraciət eləmişik. Hamısına bax, Milli Məclisdən belə, hamısına bax, müraciət eləmişik, hamısında cavab var. Cavab 20-ci ilə güya bizə qaz başlayacaqdı çəkilməyə, 20-ci ildə. Çəkilmədi. Bu da 21-ci il. Hələ bir dənə adam gəlib, bir dənə ora, bir dənə Allahın bir turbasını qoymur ki, deyək ki, burada bir dənə turba var. Mən də kənd camaatının adından gəlmişəm bunu. Dəllər kənd sakiniyəm. Kənd camaatının adından gəlmişəm. Bələdiyyə də qaçıb gizlənib, kənd sevittə qaçıb gizlənib. Heç biri gəlməyib. Xanım, qulaq asır. Xaş edirəm. Uşaq sabah məndən əsgərlərə gedib gəlib, uşaq əsgərlərə gedib gəlib eləyib də. Uşaq sabah məndən bir maat pul istəyir ki, başımı qırdırım. Uşaq işləmir, 10 adam evdə işləmir. Mən nə qarmalıyam ki, bu uşağa mən bir maat burdan verim. Bu nə qarmalıyam, nə? Hansını göstərəcəm, bunlar da onlarla tutadırlar. Canlı efirdəsiz Kanal Turan'da, yani efirdəsiz hazırlar. O da görəm, mən o deyirəm, uşağa bir maat pul verəməndən sonra 10 adam bir işləmir. 10 adam. Oradan baxırlar. Aynen baxırlar. Kanal. Baxar da Allah kuşu, nə bilir. Buyurun, buyurun. Mən özüm Yeni Azərbaycan Partiyasını dedim ya. Yeni Azərbaycan Partiyasını dedim. Bəli, bəli. Bəli, şikayətiniz. Mən özüm də Yeni Azərbaycan Partiyasını. Mən deyim, mən burda ki, mən gedirəm işsizlərə, işsizlərə. Mən işi qəbul edəm belə. Ona görə ki, elə adamlara iş verirlər ki, maşınlığı zaten her şəraiti var. Abi biz yetim yetimlərə də versinlər. Biz yetim yetimlərə də kim baxacaq? Varlar üçün. Kim baxmazdı? Her şey varlar üçündür. Yetim yetimi tapdan yoxdur. Gedib bu torpağımızı alandır yetim yetimlərdir. Biz nə qarmalıyıq? Ölməliyik biz. Biz də yaşamalıyıq. Mənim evdə xəstə uşağım var. Mənim evimdə işləyənim yoxdur. Mən də xəstə uşağım var. Kim getməli mənim evimə görə? Gedirəm işsizə məğura yollar. Biri bura yollar. Nə qarmaz? Nənə biz də sözümüzü sürüşü deyək də, çatdıraq cənab prezidentə. Yəni, mən deməyim odur ki, ay xanım, xahiş edirəm ki, burada nə qədər idarədə işləyənlər var, bütün kadrlar hamısı dəyişilsin. Müdiriyyət hamısı dəyişilsin, hamısı o rüşvət vurla məşğuldur. Xanım verəcəm. Restoranda bana təzə gəlib. Bomba da çiynin qırıb burada. İş tapa bilmirəm. Bana... Sizin oğlunuzu? Restoranda, hə. Bomba da burada çiynin qırıb. Cəfər olayım. İş tapa bilmirəm. Bana mən oradan. Nə özüm işləyirəm, nə bu qomşu cicələr. Kimə gedib deyirəm, müraciət edirəm. Heç biri yaxında oturmuyor. Allah köməyin olsun. Elə mi onlara başlasak, bəlkə bir işləm verəlim. Sağ olun, Allah köməyin olsun. Yahi Mihoş Azarov, Saatlı rayonu Nabat kəndində yaşayıram.
6 baş, 4 uşağım var, 6 başım. Yoldaşım da təh böyrədir. 2004'dən böyrənin birini götürə bilər. Uşağım hal-hazır 29 yaşında. 29 yaşında ağır xəstədir, müalicə elətdirən, gücüm çatmıyor. 14 ildə, 13 ildə 5000, 6000 saat borcum var. Kredit götürəm. 40% qoyublar. Torpağımı da 24 ildə satıblar, verməyirlər. 5 başa torpaq tür hal-hazır 1 hektarın üstündəyəm. Mənnətər dolandırmış. Ülü Hündər Eydar Əliyev cənabları pay torpağı verib 97'de. Hal-hazır mən deyirəm ki, İlham Əliyev, cənab prezidentimiz, Ali Başkomandamız kömək eləsin. Səsimizə səs versin. Hak edir. Siz buyurun. Mən sosial yardımı kəsiblər. Deyər yoldaşın adına torpaq var. İki uşağı nəyinə dolanım? Hansı ölkənin biz vətəndaşın qəbul edir ki, bizə pul verilsin? Axırana deyir ki, gündüz müəllim yoxdur burada. Vətəndaşların bura toplu. Axırana deyir ki, gündüz müəllim yoxdur. Vətəndaşdan kessinlər zala, indi pandemiya qaydalarına uyğun qəbul olacaq. Bir dəqiqə, bir dəqiqə. Siz kimsiniz? Gəlin, kessin qəbul. Bir münasibət bildirərdiniz də mümkünsə. Baxın, yığışıqlar hamısı şikayətçidir. Nə deyə bilərsiniz? Heç bir, hər bir həssaslıqla qarşılanır, heç problem yoxdur. Keçsinlər zala, hamısı tək-tək qəbul olunur. Hər həftə, hər həftənin 3-cü günü qəbullar keçirilir. Bizə pandemiya qaydalarına uyğun onlayn qaydada. Bəs qəbul edirsiniz, vətəndaşların problemləri nə üçün həll olunmur? Yəni, qanedici cavab ala bilmədik. Vətəndaşlarsa hələ də Saatlı rayon icra hakimiyyətinin qarşısındadırlar. Siz buyurun xanım. Bizi xanım burada yola verirlər. Allah haqqı yola verirlər. Quran haqqı yola verirlər. Bu gündüz bəyidir də? Bəli, gündüz müəllimdir. 8 aydır gəlirəm bura, Axırana mənə deyir ki, yoxdur burada. Nədir? Nə vəzifəsi nədir burada? İcra hakimiyyətinin müavinidir. Deyir ki, biz onları qəbul edirik, qulaq asırıq. Allah qənim olsun qəbul eləyibsə. Çıxsın desin ki, bu adamı qəbul eləmişəm. 20 gün bundan qabaq burada səsimi attım başıma, qışqırdım, mənə qəbul eləmədilər. Bizi bir nömrəli nə deyib? Bizi it yerinə saymayırlar. Küçədə bax o gəzən itin yerinə bizi saymayır. Xod icra hakimiyyəti, xod gündüz müəllim. Ay gündüz müəllimi mən 8 aydır gəlirəm bura, Axırana mənə yola verir. Niyə görə? Yollayır Nurəddin üstünə. Nurəddin deyir ki, Əziz Ələkbərinin o deyir, müavini gəlir, dərsdən çıxıb gəlir. İki yerdə işləyir, iki yerdə adam işləyir. Saatda cəmaat açılan olur, iki yerdə işləyir. Vətəndaşın şikayətinə bağlı münasibət bildirərdinizə. Gədədə araşdıraq, qoymaq, rəbəs hamısı vəzifədə işləyir. Dəmir yolu məktəbinin müdiri qardaşıdır. Özü icra, Səmədruğun məktəbində bir dəqiqə. Özü Səmədruğun məktəbində dərs deyir. Bir dəqiqə xala, bir dəqiqə, mən bu xarakteriyyətim danışırım. Ondan sonra deyir. Rayonumuzun deputatına qarşı deputat, ciddi ittihamlar çəkmişəm. Deputata bax baxın. Bütün şikayətlər daxil olan şikayətlər hamısı deputata yazılıb. Almışsınız, qəbulmusunuz? Bəli. Deməli, bizə daxil olan, bax, vətəndaşdır. Gəlin, qəbulumuzda olub.
həll olmaq veriblər məhkəməyə. Məhkəmə qərar çıxardıb Ədil müəllimin müsbət həll olub Ədil müəllimə qarşı. Yəni məhkəmənin qərarı ilə o şəxs udub. Və biz də məhkəmənin içinə müdaxilə edə bilməmişik. Məhkəmənin qərarı var, özü bilir. Ona görə biz vaxt edə bilərik. Vətəndaş küçədə yaşasın. Yaxdaşın, biz vətəndaş. Səni bəy, indi bir vətəndaşın işi bu vətəndaşın işi məhkəmə ilə bağlı. Burada bu qədər cəmaat yoxşam, hamısı da deputatdan icra hakimiyyətinə narazıdırlar. Bu önəmli nəsbərdir. Bir dəqiqə, biz özmən deputatın İstənilən vaxt rayonda gəlib, vətəndaşların qəbulunda olub. Mən özüm. Deputat gəlib, qardaş. Deputat Ağacınızda bizə yalvarmağa gəlmişdi, düz deyirsən. Deputat yol qalıqda bizə yalvarmağa gəlmişdi. Yox, seçkidən sonra. Araşdırma düşürsünüzsə, mən bu qardaşın xarakteriyasını sizə danışım. Bu adam sənədini məktəbində bilir. Vakçıdan bura gəlir, mən görməmişəm. Görməmişim, yalandan danışır. Bir dəqiqə, mən sizə deyim. Qardaş özü tanımıram. Tanımıram kimdir? Qardaş özü Səməd Urğun məktəbində dərs deyir. Qardaşı Dəmir Yolu məktəbində direktordur. Özü bir dəqiqə, özü deputat köməkçisidir. Qəbul eləmişsən, 20 dəfə zəng eləmişəm, aç deyirəm ki, ay, qoduq, mən plan yedim. Zəng eləmişsən? Ay, 20 dəfə yedimişəm, Hasan Kəlbura sabah verirsən ki, Hasan Kəlbura sabah verirsən ki. Sabda xanım, bu telefonu ilə yedimişəm. Sən deputatın Hasan gəlib, Hasan gəlib. Hasan gəlib. Bir dəqiqə. Hansı müraciət ünvanlamışsınız? Hansı baxdı? Bizə hansı müraciət ünvanlamışsınız? Sən bilirsən, sizə nəsə ünvanlayır. Bax, mən üzr istəyirəm. Mən hər gün oradayım. Bax, cavabın içərisini görürsünüz. Desinlər ki, hansı müraciət eləyiblər işitməmişik. Üzümə desinlər. Yaxdır, birinci qrup əli. Əli şey ola bilməz. Quran haqqı, Gəncəl mərkəzləməyə buraxmayırlar. Ki, Axrana. Kim bunu? Axrana. Kimi boşaq, mən yanımda. Səbəb oğlum məktəbində gedib direktordan nömrə almışam. Ver, aç ki. Sən ziyanmışsan. Mənə yox. Ay, olmuşsun, ağaçlıqda əziz bizlə görüşəndə olmuşsun, düz deyir. Əziz Ələkbərli deputat seçilməyə gələndə xanım, ağaçlıqda bizi qəbul edir. Niyə yalanlar? Qəbul olmamsan? Bani sənin komissiyasında məndən 4000 polis istədilər. Gəldim sənin yanına. Mənə sədir, gəl. Mən olsa yoldaşım rəhmətə getdi 4 ay məndən qalan. 4000 məndən polis istədilər, gəldim sənə dedim. Gəldim, fakt verir. Niyə ədalətən danışmırsan? Geri edin, 4000 verir, buna para çəkir. Yox, niyə yalan danışırsan? Ekrandaşda hamı çıxmışsın, burada biz yalan böhtan danışmışsınız. Sənə yerdəş deyirsən. Bir dəqiqə. Yalan danışırıq, müəllim. Yalan danışana Allah elə sabaha çıxartmasın. Sən özü, Əziz Ələkbərli bizlə yol, kəsilən yol qalıqda görüşəndə onda cavab verir. Sən yalan danışırsan. Birinci günü araşdırır, bunun özünü qovmaq rədəsindəsi işlətdir. İşsizliklə bağlı, məşğul idarəsi var. Bizim işsizliklər... Deyir, bizlər rüşvət istəyirlər. Vətəndaşlar deyir ki, biz orada rüşvət istəyirlər. Bir dəqiqə. İşsizliklə bağlı məşğul idarəsi var. Bizim...
Bizim işə götürmək, iş vermə səlahiyyətimiz yoxdur. Mən kimi şərəflərim? İşğal məşğul idarəsi baxır. Mən məşğulum idarəsinin, Habil keçmiş müdür Habil müəllimlə dəfələrlə görüşmüşəm. Və dediyi sözü deyirəm. Deyir 35 min adam saxta işsiz kimi qeydiyyatdadır. Və bizə də mərhələli olaraq şəhid ailələri, qazi ailələri və ön cəbhədə döyüşən ailələri işlə təmin olunandan sonra yerdə qalan ədalət prinsipi ilə həmin vətəndaşları indi o məşğul idarəsini, iş prinsipi ilə biz qarışa bilmirik. Yəni sadəcə biz varız. Biz bir dəvə iş olmasa çıxartmayalım. Yerində yük aparıram ki, mən kəndiyə evə 250 manat maaş aparıram. Ne danışırsan? Sənətlərim beş yıldır ki atıb. Məşğulluğa gedirin. Məşğulluq deyir ki, Allah haqqı bizdir. Quran haqqı yalan deyir. Habil müəllimi də çıxartdılar, yerinə indi gətirib birini 95 təvəllüd qoydular. Yalandan danışırlar, Allah haqqı yalandan danışırlar. İcazə deyil. Gəlin gecən heykəl tərəfə. Sən üç otaq ürünün gəlin. Bilmirəm, tanımıram, ben məşğulluğa gedirəm. Hatıram Əlimə kəndirinə. Məşğulluqda 5 ildir gedib gəlirəm ora. Bir dənə şey almamışam. Deputatın nömrəsini bilirsiniz? Bilmirəm. Ay deputat var. Allah başım batırsın. Deputatım var ha. Seçimdən sonra görməmişəm. Üzr istəyirəm. Siz gəldiniz Əmək yanım. Geldim. Məşğulluğa. Üzr istəyirəm. Bak, hanım gelip yanıma. Gelmişsiniz. Siz de bir şey imkanım yoktu. Ben gittim meşgulumun müdürüyüm. Meşgulumun müdürüyüm. Diğeri bir de izin edin. Kaydan sonra gelin. Gel, gel, gel. Allah'la herhalde. Allah'la, özür dilerim. Bak geldi. Geldi yanıma. Geldi yanıma. Aynen. Özür dilerim. Aynen. Özür dilerim. Özür dilerim. Özür dilerim. Özür dilerim. Özür dilerim. Özür dilerim. Özür istemeyin. Özür dilerim. Özür dilerim. Özür Suala cevap verim, hayş edirəm, suala cevap verim. İki körpəm var. Dedim sizə, gəlin Samir müəllim, bizdə iki aylıq işlə bağlı ictimai işlərə cəlb eləyirik. Xanım olduğuna görə, yoldaşına ayrıldığına görə, gəlsin yanıma, biz o iki ay işlə təmin edək. Gəldi yerində tam. O, mən nə var? O, üç aylıq qalır, Allah. Sonuç gör, hansı qazının evinə gedir? Hansı şəhid ailəsinin evinə gedir? Sonuç gör. Sonuç gör, qazı ailəsinə gedir. Qazı evinə gedir. Yalan danışır. Yalan. Ben de sarıyım. 5 lira saatte de şey sen cebinde ictimai kart var. Bu koyun alın meşgul idaresine. Ay mellim şimdi bir izah edin. Hasan özünden var. Kalkın sen. Bir tane koyun alın. Ne bu adam? Nazar. Nazar. Ferahın gösterişine sesini. Ben de leşmeyle. Sen bu adam 20 koyun alın meşgul dersen. Çıkın ictimai kart. 20 koyun göstermişim. Sen gelmişsin, yapmışsın. Nasıl kabulümüz olmuşsun? Ha kabulüm neticesi. Allah hakkı Emun altından da öpür. Der ki, der koyunu mu yedim? Muharbeş taksam 5 ayrı gelmişsem, meşgulluk bir geç el lazımı biner. Özle de zenginemişsem, defter de zenginemişsem. 0-50-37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 -
Mən Şahbazova Həbibə Hüseyin qızıyam. Mən Saatdır Ali Məzrəli kəndində yaşayıram. Allah haqqı yalan. Hal-hazırda mən 5 ildir. Yalan danış. Bu icra hakimiyyətinə. 5 ildir mən bu halda yaşadım. Yerə bir inəyik güdür ha. Ay inəyik zat gördü, çıx zahmatın qabağına. Qabağına.
Sabah ki, özümü öldürəcəm, ha? Dünnüq olacaq onun hamısı. Sabah ki, günü bu cavab verəcək bizə. İçirə başçınız, oradan baxın. Batırıb oradan. Siz bayaq danışırdınız, alınmadı. Nə, papamın pensiyası ilə bağlı şikayətim vardı. Nədir atabızın? Papam qulağı ağır dərəcəli eşitmir də, pərdəsi yoxdur. 11 ildir pensiya alırdı. İndi 2 aydır ki, pensiyası kəsilib. Götürüb gətirmişik rayona. Oğlu da yoxdur ki, qabağa düşsün. Qıçları işləmir, yerimir, əsə-əsə. Başında da fırlanma var, gözü də zəif görür. Gətirmişik, bizə düzgün bir söz deyən yox, bir düzgün istiqamət verən yox. Hansı idarənin qurumun yanına götürür, o göndərir onun yanına, o göndərir onun yanına. Balitsiyaya getmişik. Göndərib eşitmə mərkəzinə. 3 dəfə bu yolu biz gedib gəlmişik. Yaxşı, bu pensiyanı dövlət verirsə, bunu özəldə yox, dövlət yoxlamalıdır da bunun qulağı. Bu yırtıq qulaq bərpa olunur, yox əlbəttə ki. Göndərib özələ 85 manatda ora ödəyib gəlmişik. Təzədən maşın tutub gəlmişəm bura, deyir ki, bugün komissiya yoxdur. Atavızın adı soyadını deyir. Ad Şərafət Qocayev, 67 yaşı var. Bu kişi xəstə kişini girinc qoyublar. Bu harada işləyib getsin pul alsın? Maaşı ilə gidən balinsa, ora, gidən orada həll edir. Adəm doktordan da çox şikayətim var, Adəm doktordan. Kimdir Adəm doktor? Familiyasını vallahi bilmirəm, baş həkimdir. Baş həkimdir. Baş həkimdir, bəli. Pensiya olmaq. O baxır, söz deyirsən, sözə cavab belə vermək istəmir. Nə göndəriblər, gedirsən Vitekə. Vitekdən bax, bütün sənətlərim var, bax, baxın. Mən uşaq talasimiya xəstəsidir, mən orada gedirsin. Baxın, bax, uşaq talasimiya xəstəsidir. Gedirəm ora, onlar deyirlər ki, saatlıdandır, Adəm doktorudur. Gəlirəm bura, burada belə deyirlər. Və niyə, bax, imdina niyə gəlir? Bax, imdina, bax, oxuyun. Bax, bu da, bax, baxın, yazıb ki, natamam doldurulub. Mən doldurmalıyam. Bu deməli, balinsa verirlər. Bu problem təhsizdə deyil, bütün hamını belə, hamı da belədir. Mən uşağa balinsa yaparan verəm, Mehriban xanımın balinsası qeydiyyatdadır, mən nə qayırmalıyam ki? Bütün sənətlərim də var, bütün sənətlərim də var. Keçək deputatımızın köməkçisi gəlir, keçək. Deputat ya, deputatım var yox lan əhlə, deputat var, mən başımı xarabiliyirsən. Deputat, hansı deputat? Bir deyə saatda deputat görəm olmuş. İzzət verməyə ilə köz gəlir, sən o deputat. Gəlbin çıxsın bura ki, mən bu deputat al. Başda hamını başda neləyə çıxardır, hali başda? Hiçbir günü bilər, yeni çıxdırmır. Olan bilirəm, hamısı qayır, yer bağlıdır. Yalandan damışır. Əli Əhmədov dedi ki, Yeni Azərbaycan Partiyası qazilərə, nə bilim, veteranlara pul ayıracaq, ayda 300 manat pul ödəyəcək. Hani o pullar? Kim yer? O gəlirlər. O gələn ki, burdaqlar cümlə pulu basırlar, çıxır gedir. O bizi görmür, gəlir restoranda oturur, yer içir, cümlə 5 min, 10 mini basırlar, çıxır gedir. Bir dənə insan görüşmür. Bak, Valensiya komissiya gəlib. Komissiyan da qarib ki, bak, bütün günü hər üçün gün komissiya oturub orada. Soruşuram ki, niyə gəlmirsən bura? 5 min alıb qaçmağa, bir millətlə maraqlan gör. Bunun üzrünü açıyor, bu nədir? Baxmır. Səhəcəyə gedirəm, deyirəm o baxmına. Uşaq 12-ci il təvəllüddür. Mən deyir ki, 12-ci ildən 18-ci ilə kimi almışsan, indi kəsilib. Mən bu şeyi 19-cu ildə bilmişəm. Mən deyir ki, 12-ci ildə, savadsızlar hamısı yığırlar bana. Komissiyaya başqadan göndərirlər. 5 min, 3 min aldı, o cürdə çıxdı, getdi. Zahamada nə oldu, olmadı, heç kimin bir yerdə nə oldu. Təzədən gəlmişik biz komissiya, deyir komissiya yoxdur. İndi mən ora getmək istəyir ki, gəlin mənə desinlər ki, görün bunun günahı kimdədir. Bunlar deyirlər ki, nazirlikdəndir, nazirlik cavab vermir, imtina göndərir. Deyirəm, bir sənətin çatışmayan sənəti var, deyir, yox. Deyirəm, bən niyə imtina gəlir? Bunlar deyir ki, oradadır, gedirəm Vitekə. Vitekdə də baxırlar komissiyaya, deyir ki, sizi bura kim göndərir, deyirəm, falan gəl. Zəngilir yanımda. Zəngilir Adəm doktora ki, bu niyə göndərmişsən mənim üstümə? Küçələrə köçüblər, qocaları, xəstələrə. Ay, adam ürəyə başlayır. Millətə baxan yoxdur, millətə baxmırlar. Xaç edirəm. Xanım, bir sözdən sənə deyib, yuxarının yaxşı tersiz, elə bir inək güdür kətdə adam. Bizi elə ağladırlar burada. 8 aydır mən bura gəlirəm, ha, mən burada cavab verən yoxdur. Ortada qaldı. Allah qənim olsun o deputatın köməkçisini görənə. 4 yerdə öz işləyir. Qardaşı Dəmir Yolu Məktəbinin direktor işləyir. Gedək onun nəslini araşdıraq, görək haradalar, nə işləyirlər. Hamısı vəzifədədirlər. Uşağı məktəbə gedir. Uşaq məktəbə gedir, əqqabı tapamır. Mən qucağımda gətirirəm uşağı məktəbə. Bu kim cavab verməlidir? Bu prezident hara baxır, bu Mehriban xanım hara baxır. Bizi prezidentə 4 dənə məktub yazmışam, cavab vermir. Bizi prezidentinsə, dövlətinsə qaldıran bu icra hakimiyyətləridir. Deputatımızdır. Deputatımızdır, deputatın mavidir. Prezidentin üstünə, prezident ağarır ki,
Prezident hesap eləmir. Amma uşaq bir qatını içərə, uşağa o bir qatı verən məndən sonra uşaq əsgərə məni yaparlar. Prezident o dəmir dımbızı bunların başına vursa, dəmir dımbızı bunların başına vursa, dərkəm nəsə haradasa bir iğnənin götü qədər işıq yeri görər, üzr istəyirəm ifadəmə görə. Bir dəfə insafa gəldi o günləri. Deyirəm ki, bunları Milli Məclisə məsələ qalxır. Əziz müəllim, bir şeyə də baxan yoxdur. Bizi yol qalıqda. Bir şeyə də baxan yoxdur. Gəldi girdi yol qalığa əziz. Əziz öz ilə öz şeylə danışır. Əziz də gedən kimi yol qanamsı kəsdilər falan. Yol qalıqda əziz deputat seçsəydim. Gəgədə həmin yol qalar göstərim. Hamsın dibindən. Əflatın amma çox heç olmasa gəlirdi, cəmaatı dinləyirdi. Bu gəlir burada ancaq danışıq dövlətə müxalif müxalif danışır. Vətəndaşı özü də istədir ki, desinlər əzizi nə iş var? Çox politikadan istifadə edir. Bir dənə o müəllimə sual verin ki, neçə yerdə işləyirsiniz? Səmədurğun məktəbində onlayn da 6 yerdə iş var ona. Bir dəqiqə. Mən səyim də nə? Səmədurğun məktəbində onlaynla dərs deyir. Gedirəm ora deyirlər yoxdur. Zəng eləyirəm, gəlirəm gənclər mərkəzinin otağına yoxdur. Gedirəm dəmir yolu məktəbinə, deyirəm bəlkə qardaşının dalına düşüb gedim bunların evinə, bəlkə taparam, tapamıyorum. Allahın göndərdiyi Quran haqqı mən bu dövlətdə telefon işlətmirəm. Bu kişinin telefonu ilə 20 dəfə yığmışam. Göydən baxan Allah haqqı 20 dəfə yığmışam, cavab vermir. İndi gəlin mi arvad burada danışır. Ayıbdır. Ən azından ayıbdır. Əziz müəllim bizi yol qalıbdı Allah. Əziz müəllim gedən kimi yol qalamçı kəsdilər. Gündüz daha ged üstünə. O da daha ged üstünə ged. Gündüz müəllim o da qalır. Gündüz bəy. Mümkünsə bir müsahibə verərsiniz, münasibət bildirərsiniz. Bəs vətəndaşlar narazıdır, toplaşıblar bura. Keçsinlər qəbula, qəbul gedir. Mən sizdən müsahibəyə gəlmişəm. Keçsinlər qəbula, qəbul gedir. Mən sizdən müsahibə eləmişəm. Keçsinlər kim qəbula gəlibsə, keçsin qəbula. Bir dəqiqə, savaşmayaq. Bir canlı efirdəyiz, siz bir münasibət bildirərsiniz. Biz zala sağırmam ki, biz çıxsın qabağımız. Damatın qabağında çıxsın desin ki, qarnınızın dərdi nədir, ay millət, qarnınızın dərdi nədir? 8 aydır gəlib bura, biz bunu tanımıyoruq. Tanımıyoruq, Allah haqqı tanımıyoruq. 8 aydır gəlib tanımıyoruq. Bugünkü günü niyə görə zala qaçır, deyir gəlin zalda qəbul edib. Ay çıx bu zahmatın qabağına, düz oğlansan, yaxşı adamsan, haqqına danışan oğlansan, çıx zahmatın qabağında sözüydü. Qaçıb evə girmə, qaçıb o deyə ora girmə. Bunların burada yazısı var, Tariyel müəllim. Nömrəmi alıb, 20 dəfə, qəbula yazıb, bəlkəm 20 dəfə, qonşudur, hər çıxanda qapıdan deyirəm, ay, məyə yazılsan, deyə çağıracaqlar. Hara çağıracaqlar? Heyvan otarmağa çağıracaqlar, qoyun otarmağa çağıracaqlar, təbii ilə. Bir dənə pəncərədən baxsın çölə, görsün bu saatda da bir insan görəcək. O görməsə bilsin ki, bu saatda da vəziyyət nədir. Bir dənə o deyirəm. Bir dənə mi? Xahiş edirəm, verin. İlham Əliyev gələndə baxsın. Bu üç küçədə bir dənə insan görənməsən, bir kişi çölə çıxa bilməz. İsrail Əli xarici işlər naziri burdan çıxdı. Birdən kimsə dərdin deyər. Birdən kimsə dərdin deyər. Bir dənə o bir dənə küçədən bir çölə baxsın, görəcək her şeyi. Xarici işlər naziri İsrail burdan keçib, o adam gəldi keçəndə, ha, görür. Palazın altına birdən Xarici İşlər Nazirinin gözünə kölgə düşər, burada bir adam görər. Oy, bu nə deməkdir? Buna bax, təsən belənsi yolacaq. 100 nəfər adamdan intervyu götürmüsünüz. Nöşün bir dəfə başçıya demirsiniz ki, Nöşün çıxıb bu cəmaata cavab vermiş. Yaxınlaşdıq, cavab vermirlər bizə. Cavab vermirlər. Sizə cavab verməyən bizə hardan verəcək? Deyirlər ki, sizə cavab zala. Zala? Biz icra hakimiyyətini zala çetmişik, yoxsa heyvan güdməyə çağırmış olurlar. Allah haqqı, kəstə heyvanı ilə güdürlər. Mən də oğlum müharibə işləsin. Adını deyin, oğlum. Adım oğlumun Cəfər Oxubalı, Səbuq oğlu. 3 ay müharibə olur, gəlir, əsərdə dolu, bir əsərdə bir boydu. Nə iş verilir, evsizlik, evi də 51-ci il yeridir. Xahiş edirəm, mən evim babı daxa, 100 metrə. Çəkəri, həm də kanazası, kisənin kanazası, malariya, pisdir, təmiz malariya. Bu ölkənin müdafiə nazirliyinə, mən yardım eləmişəm, 100 min manat dədəm Hacı Yunusun adından. İndi bu ölkədən mən heçinə düşmür. Elə mən bu ölkədən bir dənə bu düşür. O da 3 aydan bir ala bilsin. Müharibəyə lazım olanda kasıbların balasını yığıb götürüb aparırlar, sorğusuz, sualsız.
Elinden tutup götürüp aparır ki vətəncidir. Varlıları icra hakimiyyətlərinin hansını birinin qorumu getdi iştirak elədi vətən müharibəsində? Heç birinin. Nə evladları başdı, nə qohumları, heç biri. Ancaq kasıbları, gedin kasıblar o şəhidlərin evlərinə baxın. Mən özüm işi yaxın, iki şəhidim var. Qurban belə qolu yoxdur, qıçı yoxdur, pensiyadan kəsirlər. Mənə kəsməyiblər hələ, şükür Allaha, mən alma. Bu gedişlə mənə də kəsəcələr. Bu ağac satmayı, pöhrə verə təzədən. Kök ata, pöhrə verə. Varlı şəhidə olmur onsuz da. Nöşün mən icra başçı. Demir, xalqın məmuruyam. Xalqın məmuru xalqın içərisində olar. Xalqın məmuru, xanım, xalqın içərisində olar, arasında olar. Şəhid olardı, uşağımız 11 min alardı. Bugünkü günü mən gəlib burada bağırmazdım. Gündüz oynamazdım burada. Kim getməyib əs gələb, nə əvvəldən deyərdiniz? Deputatın köməkçinin qardaşı. Dəmir yolu məhkəminin direktorudur. Pulu verdi, saxlatdırdı. O kimdən artıqdır? Kimdən artıq idi. Çağır da deputatın köməkçi. Deyəkdən deputatın köməkçi xorunlayırdı burada. Hara getdin? Hara qaçdın? Gör, tapa biləsə. Allah haqqa. Uşaqların cibinə gedir hamısı. Uşaqlara uşaq pulu verilmir. Niyə? Uşaqa uşaq pulu verilmir. Kasıb ölçə. Kasıb ölçə. Yox, kasıb deyil. Yox, kasıb ölçə deyil. Məmurlar qoymuyor bazı. Bunların cibinə gedir çünki. Millətin haqqın yerlər, dövlətin də cibinə girirlər. Xalqın haqqına girirlər. Bəli, bəli. Uşaqlara... Allah günə bunları kömək olsun, bunların sayısına o burada oturub. Allah haqqı bu, dövlətin babı, polisi olmasa o burada gidəyək oturanmaz. Pəncərədən güdənməz. Oturub durub, yine bu daxil işlər naziri işçilər köməkli gələsinlər ki, Allah bunların köməyi olsun. Bunların sayısına o burada oturub. Sən gedəcək, yol çəkəcək. İstefa! Qayniyinə bir kəh! Komendantına bir kəh istefa olsun. O bu xadın... Hamısı kənd səviyyətlərdir, baba, qaça-qaça gəlirlər. Bunlar da ondan qabaq niyə gəlmirdi? Bunlar hamısı bizim kənd səviyyətlərimizdir, bax. Hamısını qalıstıqına bax, mənə qolumdan yoğundu. Hamısı da kənd səviyyətlərdir, indi qaçıb gəlirlər. Aha, özü qəbul olur. İcra başçısı özümü qəbul edəcək? Bəli, bəli, cənab başçı özü qəbul edəcək. Bizim deputatın köməkçisinə iki dəfə ərizə verdim, dedi ki, göndərmə, köməkçimə ver, göndərsin Bakıya, sən problemi həll edərim. Ərizəm aldı, buradan pulu aldı, ərizəm cümlə atdı. Gəlin bəri. İcra başçısı deyir ki, şəhət sən özü qəbul edəcəm, görək. Gəlin bəri. Burada tək elə, bu küçədə, bu sizi görüb gəlib bura. Kəndlər gəlsə bura, burada yer olmaz. Kəndlər gəlsə buranı tutmayacaq, Allah haqqı tutmayacaq. Anladırlar. Hamısı idarə müdürlərinin üstünə atırlar. Anladırlar bizi. Bizi burada ortada qal deyə döndəriblər. Deputatın köməkçisi qaçdı. Qaçdı, yoxdur. Deputatın köməkçisi hara getdi? Ola bilər qardaşının yanına gedib yolun özündə dəmir yolu məktəbinin direktorudur qardaşı. Çay içməyə gedib ora. Allah haqqı. Samir müəllim oturmuyor yerində. Allah. Samir müəllim kimsə biz o tanımırıq. Buran haqqı oturmuyor. 50 dəfələrlə zəng eləmişik, qəbul eləmirlər. Məşğulluğa bir həftədən bir müdür gəlir. Biz atlanıb. Bəli, niyə? Medianı buraxmırlar. O da burax. Çəkiliş buraxmırlar. Cənab başçını qəbul edir. Çəkiliş gəlməsə onda durub çıxaq, onun başçı bizi orada çöldə qəbul eləsin. Ona görə ki, başçını... Sən icazə verirsən sözü. Sən cənab başçını qəbul lazım deyil. Keç otur, cənab qəbul edir. İndi yadına düşün başçını bizi qəbul edir. Sən qəbul lazım. Sən qəbul lazım. İndi yadına. Qardaş, bu çəkilişimiz gəlsin, bizi qəbul eləsin. Bizi qəbul eləsin. Qardaş, mən sənə deyirəm. Biz istəyirik ki, yox. Bir dəqiqə. Sən işin əsası qorumaqdır, bəli mi? Dur qırağa. Videonu bıraq içəri.
İcra hakimiyyəti bizə söz verdi ki, şey videoya düşsün, onda duraq çıxacaq. Sən nə istəməyə gəlmişsən? Mən iş istəməyə gəlmişəm. Mən də istəyirəm başçıq verdi ki, sözü... Bir dəqiqə, mən də istəyirəm başçıq verdi ki, sözü icra hakimiyyəti... Vətəndaşın kanısı... Cənab İlham Əliyev etsin. Bizi nəyə görə buraxmırsınız? İstəmirik. Bizi nəyə görə... Fuad müəllimi çağıraq o. Üniversitəri buraxmırsınız, istəyirlər ki, şəffaf olsun hər şey. Buraxsaydınız, biz də keçərdik. Vətəndaşlar qəbul olmadı. Bu boyda cəmaat da çöldədir. Bizə görə keç. Bax, siz maneçiliyirsiniz, buraxmırlar. Siz gedin aşağıda, çəkişi aparın. Siz mənə deyə bilməzsiniz mənə harada dayanmaq. Qəbulda gəlməz, keçin içəri. Yola verəcək, içəri girəcək, deyəcək, balansımızda işimiz yoxdur, iş olanda xəbər eləyəcək. Sizcə niyə deyirlər, baxın, nədən çəkinirlər ki, jurnalist olmasın içəri. 10 ildir mən məşğulluğum daimi üzvüyəm. BMP-nin 5 daimi üzvü kimi 10 ildir mən məşğulluğum mərkəzinin 2018-ci ildə 2018-ci elektronlaşdırıb elektron versiyada üzvüyəm. Hər zaman gedirəm, iş yöntəmə deyir, iş yoxdur. 10 ildir gelib gəldiyim deyir, iş yoxdur. Gəlir, bax ciblərin doldurur, gedir. Millətin xeyrinə heç bir şey eləmirlər. Saatda camaatı rayon yerində yaşayan camaat. Kənddə torpağı yoxdur ki, əssin. Bəs işdə iş yeri də yoxdur. Bu millət nə ilə dolansın? Uşaq uşaq pulu almır, sosial yardım vermirlər. Bəs bu millət nə ilə dolansın? İşsizlik müavinəti verilmir. O nədir, mən daimi üzvəyəm. Məşğulun mərkəzindən. BMT-nin 5 daimi üzvəyəm. Qəbul eləsiydi, babda xa. Ev olmalı. Xaç edirəm dəmək. Bu boyda saatdır rayonda mən. Bələdiyə 1 hektar torba tapıb əşə bilmirəm ki. Mən gedib balalarımın başını dolandırıb, belə yerlərə gəlməyib. Deyirsən, anladırlar. Bələdiyələrimiz xaric edirəm, yoxlanılsın. Artıq bələdiyə də yoxlanılsın. Bələdiyə torpaqlarını əkib kim? Dövlət qulluqçusunda çalışan adamlar. Və bu cəhamat nə yesir? Qəbul keçmək istəyirsiniz? Hakikətə buraxırlar. Sizi buraxırlar, jurnalistlər buraxmayacaqlar amma. Jurnalistlə keçsən. Mən nə işim var? Mən orada 50 dəyər şərrəmcəm. Mən qorxuram, ora girəmirəm. Mən dövlətimin binası günləri... Sizcə nədən çəkinirlər? Niyə kamera qarşısında danışmaq istəmirsiniz? Millətə belə bir şey yayılır. O verdiyi sözü tutamayacaq, ona görə içəri buraxmayırlar. Millətə belə bir qorxu yaradıblar. Söz desə bir ehtiyatlı ol. Elə bir partlayacaq. Nədən ehtiyatlı olmalıyam? Tam bundan artıq ölürlükdən ağzında. Sizə bir söz deyim. Burada o kamerada görsəm çox danışan insanlar var. Bəlkə də elə mən birisi. Bunların çoxu birazdan bölmədə olacaq. Mən bu sözü burada deyirəm. Çoxu gedəcək bölməyə. Heç kimimiz yoxdur. Yeyimiz olsa belə olmaz. Hamı da kəsib uşaqlardır. Dövlətdən haqq səsi biz izləyirlər. Dövləti qoruyan, kəsib uşaqlardır. O biz dövləti düşman qoruyur ki, biz dövləti vətəndaşıq. Hamısını özləri yer. Oğurlu hep özləri yerlər. Biri 82 min oğurluyor, biri ne bileyim 1 milyon oğurluyor, biri 18 milyon oğurluyor. Mığınıza çıkartan yoktur. Bələdiyə torpaqları yoxlanırsın. Bələdiyə torpaqları əkilçin, bak burada işləyənlər. O izə işləyənlər. Bələdiyə torpaqları yoxlanırsın. Altı nəfər adam mən 200 manat olan nəfər dolar. Sahil babayım, sənə dərdimi dedim, baxın, sən mənim nefçalar ayına çağırtdurdun. Getdim ora, mən pambıq pulu yığıb, 10 min kanalizasiyası təmizləmişəm, fəhlə adama. Gedmişəm ki, deyir adam çoxluğuna görə nazir qəbul eləmir. Zülüm çəkib, mən 70 manat borç pul tapıb gedmişəm nefçalar ayına, sahil babayım, adam çoxluğuna görə qəbul eləməyəcək. Və mənə nəyəsə artırmışdınız ora? Sən işini nazir olmaz olsun. Sahil Babayev, sen Sahil Babayev diyorsun, Sahil Babayansan. Sahil Babayansan. Ve iki günde halk senin bağrında deyir ki başkasansan. Ben Türk'üm, seninle görüşmüşüm 2019 yılı Sabrabat'ta, Yakışakan'da 19'unda. Sen ne dedin? Danıştığın an Emel'in başkanı ki dediysen gel buraya onda, rayonun başını kesip gideceğim. Onu göremezsin ha. Yatıp yukuda göresin. Çok su içir, tarı bakır. Sen de yatıp onu göresin yukunda. Gel kalkın kabağında hesap atır. Sahil Babayan. Mən Türk olan şəxsiyyət Osmanlı Türk'ü sənə deyirəm ki, səndən nazir olmaz, səndən heç mavrid olmaz. Sən get qoyunu, çoban ol, çobanlığına məşğul ol. Cəmanın xalqın başını kəsmə. 10 dənədən artıq 10 qabağına qoyun versin, 1 litrəcək. Ondan artıq saya bilmir, 10 dənə. 11 olmaz, 1 dənə itəcək ortada. Gündə 3 min ispan ərinə pul ver vaxta. Qəbul keçmədiniz, hə? Qoymun. Yox, qəbul nəyə də mən səhətləyəm. Olsa yola bilmir. Bizi bıraxmırlar. Niyə? Düz adamdırlarsa bıraxsınlar da, hə? Görürsən? Thank you.
Ne olur burada? Yapın sədri, yapın sədri. Lütfəli işgalir. Niçin mən sənədlərimi əlimdən alıb, atımı ona vermir? Çəkin də, bu boda bunu çəkin, görün burada nə qədər pul yerlər. Xoş gəlmişsiniz. Qazilərə nə qədər pul ayrılıb. Əl Əhmədovun tərəfindən tapşırıq verilib. Azər Həsənovun. Hanı qazilər o pul alanmı? Komissarlığın özü. O qədər saxtakarlıqla məşğul olub, cəmatın pulun yer. Hanı? Azər Həsənov xalq sənləri yekəsi buranı maliyyələşdirir. Lütfəli müəllimi, yardımlar, cəmata gələn yardımlar burada dağılır. O binada dağılır. Mehribandan məktub gəlir, məktubun hamısını gizləyib. Bizə yazıblar ki, bunun problemi həll oldu. Həll oldu. Mehriban da orada baxır ki, bunun problemi həll oldu. Yalanla. Ancaq yalan məlum. Baturuq, vallahi Allah haqqı baturuq. Sabah gəlin mənim uşaq gələcək, verəsək. İşləmək istəyirəm, şoxdur, işlən yoxdur. Nə deyirlər sizə? Nə bilirəm, içkiyə dron var ki, qabağa dron var ki. Yox, yox. Azad müəllim gəlir. Vallahi yox. Azad müəllim kimdir? Azad müəllim kimdir? Bu da işıqlandırın, bu günah. Hazırıyam, hazırıyam. Vəzifəsi nə deyər? Azad, azad deyirlər. O Kamral mənlikiyə baxan, yaşılaşdırmaya baxır, nəyə baxır vallahi, dəqiq bilmirəm. Ama kaldı ki burada bu kadar, binanın içerisinde ne kadar müdüriyet var, bütün idareli işsizler de hamısı bunlar değişir. Değişilmesem bu binanın içinde, binanın içinde bizim deputatımız kabul etti. Bize dedi ki Arkan oğlum bütün problemimiz halli olacak. Onda köməkçisi burada yalan danışdı. Yardımdadır, yardımı paraladılar, mağazında tutdular. Mağazına verir. Vəzir kasıba ayrılan yardımı dövlət tərəfindən hamza varlılar alır. Prado'na gəlir oradan yardımı götürür, gedir. Bir dənə kasıba vermirlər, bir dənə veterana, qaziyə vermirlər. Xəstəyə zədə verilir. Nə qədər ki, Heydər Əliyev sağ idi, yardım cəmat gördü. Elə ki, Heydər Əliyev rəhmətə getib tar, yardım batdı tar. Tudaş günü oldu o vaxt. Geçin həməliyyə bir səhər salan yoxdur. Xanım, 50-60 cəndir. Şeyban onda bələdiyyədə işləyirdim, Pümxan. Gəldim, müraciət elədim, mənə söhüdü biyabrəli, mənə döydürdü qorulatlarda. Kim döydürdü sizi? O vaxtı mən dedim, mən şahat subut da var, mən emmi subatsa, zinə batsa, gəldi şeyləmə, anlattılar, deyirlər ki, kömək eləyəcək, ancaq eləmədilər. İndi özüm də işim yox, gedirəm bura, oradan yollayırlar bura. O qədər imkanlı adamlar var ki, onlar deyirlər. Hamısı orada, gözlə varlar, görünəcəklər. Bizə deyilən sözlər sizə də deyiləcək. Yalandan deyəcəklər ki, vakansiya gəlməyib, gələcək, paylaşılacaq, amma ortada bir şey yox. Hamısı yalanlaşırlar, hər gün orada. Bura qoyulandan bəri içməkdən o adamın nəşə, bir dəfə məsbətini görmüşəm, bu da bilmək kompleksində. Vəssalam, içməkdən yan o adamın acalı var, içməkdən.